أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Biz orada xurma bağları və üzümlüklər yaratdıq. Bulaqlar qaynadıb çıxartdıq ki, eləcə də meyvələri salxım-salxım asılmış hündür xurma ağacları bitirdik. Orada meyvələr və salxımlı xurma ağacları vardır. İkisində də cürbəcür meyvələr, xurma ağacları və nar vardır. Xurma ağaclarını kəsməyiniz yaxud onları kökü üstündə salamat qoymağınız Allahın izni ilədir və onun fasiqləri rəzil etməsi üçündür. Zeytun və xurma ağacları